Stephen O'Brien'ın sözlərinə görə Raqqa və Əlbab şəhərlərində dinc əhali arasında itkilərlə yanaşı mülki infrastruktur dağılması, insanların öz evlərindən didərgin düşməsi faktları müşahidə edilir. Din sakinlər hərbi toqquşmalar, hava zərbələri və terror aktları nəticəsində həyatlarını itirir. Daiş silahları tərəfindən qətlə yetirilirlər. Hərbi əməliyyatların bilavasitə şəhər ərazilərinə keçməsi mülki əhali arasında ölüm halları ilə bağlı riski artırır. Bundan əlavə, O'Brien Suriyada Əsəd rejimi və müxaliflərlə bağlı açıqlama verərək bildirib ki, hazırda bütün dünyanın gözü İsveçin Jenev şəhərində başlayacaq danışıqlardadır. O ölkədə 13,5 milyon insanın insani yardıma möhtac olduğunu, əhalinin 85%-nin ağır şərtlərdə yaşadığını xatırladıb. Bəşər Əsəd rejimi isə bütün bunlara baxmayaraq yenə də Suriyada atəşkəsi pozub. Rejimin paytaxt Dəməşqdə müxalifləri nəzarətindəki Tişri səmtində təşkil etdiyi hücumlarda 20 vətəndaş ölüb, 100 nəfər ağır yaralanıb. Məlumatda bildirilir ki, rejim qüvvələri Tişrini bir həftədir raket və havan topları ilə vurur. Mülki müdafiə qrupları dağılan evlərin altında qalan insanlara yardım etməyə çalışır. Rusiya isə Əsəd rejiminə müraciət edərək danışıqlar müddətində bombardımanları dayandırmağa çağırıb. Bu barədə BMT baş katibinin Suriya üzrə xüsusi elçisi Stefan Demisura bəyan edib. Onun sözlərinə görə bu addım Suriyada atəşkəs rejiminin davamlılığına kömək edəcək. Suriya müxalifəti isə bugün İsveçrənin Jenev şəhərində BMT-nin təşkilatçılığı ilə keçiriləcək danışıqlarda Bəşər Əsəd ilə birbaşa görüş və müzakirələrdə olmağı tələb edib. Görüşlər üçün Jenevə gələn müxalifət heyətinin sözçüsü Salim Əl-Muslat bildirib ki, bu görüşün daha əvvəlki danışıqlar kimi olmasını istəmirik. Birbaşa danışıqlar istəməyimizə səbəb vaxta qənaət etməkdir. Çünki hər keçən gün Suriyalılara baha başa gəlir. Suriyada İranın roluna da toxunan Muslat, rəsmi Tehranı işğalçı adlandıraraq Astanada iddia etdikləri kimi zamin ola bilmədiyini söyləyib.